Milyonlarla Amerikalı üçün sriracha sosu aludəçilik və ya asanlığa çevrilib. Hətta sriracha sosuna həsr olunmuş kulinariya kitabları da var. Bu qırmızı acı bibərdən hazırlanan sos haqda mahnı da bəstələnib. Amerikanın ən tanınmış sos brendinin Taylandın sriracha şəhəri ilə heç bir əlaqəsi yoxdur. Heç sosun tərkib hissələri də Taylanddan gəlmir. Sos 1980-ci illərdə Vietnamdan Kaliforniya mühacirət edən Çinli David Tran tərəfindən hazırlanıb. Amma Taylandlılar sriracha sosunun 13 min kilometr uzaqda istehsal olunduğunu eşidəndə buna inanmayıblar. Necə yəni Amerikada istehsal olunur? Axı adı srirachadır. Dad testi keçirmək üçün sriracha sosundan biraz Taylandlılara verdik ki, sosun onların öyrəndiyi dada uyğun olub olmadığını öyrənək. Amerikan sosu daha duzlu və acıdır. Tayland sosu isə daha şirin və turşdur. Mən bizim ənənəvi Tayland sosunu üstünlük verirəm, çünki o kəskin acı deyil. Amerikan sosunun da özünə məxsus tamı var, amma o daha kəskindir. Taylandda orijinal sriracha sosu ilə bağlı müxtəlif iddialar var. Amma hər kəsin razılaşdığı bir məsələ odur ki, qırmızı şüşədə yaşıl qapaqlı Amerikan sosu artıq kulinariyada öz fərqli yerini tutub. Vaşinqtonda Nəzə Görsadə, Amerikanın səsi.